Nərimanov rayonunda yerləşən Caspian Business Oteldə İraq Respublikasının vətəndaşı dünyasını dəyişib. 1967-ci il təvəllüdlü Amar Əl-Cuborinin halı pisləşdiyindən otel rəhbərliyi təcili yardım çağırıb və o, akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasına aparılıb. Ancaq həkimlərin səylərinə baxmayaraq, ərəb turistin təzyiqi aşağı düşməyib və o, 51 yaşında dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Nərimanov rayon şöbəsinə aparılıb. Ölkəazın məlumatına görə, Amar Əl-Cubori avqust ayının 3-də tur paketi ilə İraqdan Azərbaycana turist kimi gəlib. Otel rəhbərliyi bildirib, hadisə ötən gün axşam saat 18 radələrində baş verib. Halı pisləşdi, bizə məlumat verdi, biz də təcili yardım çağırdıq, apardılar xəstəxanaya. Sonra məlumat gəldi ki, dünyasını dəyişib. Biz də ölüm faktı ilə bağlı nümayəndəliyə məlumat verdik. Ümumiyyətlə, onun ölümünə ilkin səbəb kimi cinsi gücü artıran dərmanların həddindən artıq çox qəbul etməsi göstərilir. Onun da üstünə enerji içkiləri içirlər. Bu zaman ürəyin fəaliyyəti pozulur və belə hallar yaranır. Faktla bağlı Nərimanov rayon prokurorluğunda araşdırma başlanıb.